Deməli, Sevinç xanım, bir günləri Azərbaycan hakimiyyəti bütün sferalarda məğlubdur. Niyə? Bəli, Azərbaycanda bu günləri müxalifət bəziləri deyir, yoxdur, bəziləri inanmır. Mən bunların hamısını başa düşürəm. Kimisinin artıq hakimiyyət resurslarını alıb əlindən, tamam. Amma gəlin razılaşaq ki, bu günləri Azərbaycanda bizim müxalif insanlarımız var və onlar əziyyət çəkir və bizim İlham Əliyev bizim jurnalistlərimizi həbs edir. Yəni Azərbaycanda bu günləri azad media buraxmayıb bu adamlar. Bunları məhv eləməyə də gedirlər. Bunların amacı nədir? Bu günləri Azərbaycanda, Azərbaycan xalqına və xaricdə Azərbaycanlılara baskı ki, blogerlərə baxın, biz onlara həbs vermişik. Siz onlarla heç bir əməkdaşlıq və yaxud da onlarla heç bir ünsiyyət eləyə bilməzsiniz. Göz qorxudurlar. Niyə? Çünki İlham Əliyev hakimiyyəti narahatdır. Həqiqətən də narahatdır ki, bu insanlar bir gün birləşə bilərlər və bunların da müəyyən qədər Sevinç xanımın 300 min izləyicisi var və yaxud da bu izləyicilərin yarısı Manaf tərəfdən gələ bilər, yarısı Orxan tərəfdən gələ bilər, Orduxan tərəfdən, digərləri tərəfdən və bu böyük bir orduya səbəb ola bilər və bu haçansa partlayacaq. Bunlar onu çox gözəl bilirlər. Çünki İlham Əliyevin bu günləri xalqdan oğurladığı trilyardlar bu elə belə deyil. Və bu günləri tək İlham Əliyev oğurlamır axı. Mehriban Əliyeva da oğurlayır, evlatları da oğurlayır, artıq nəvələri də başlayıb oğurlamağa. Ondan sonra bu nazirlər, nazirin balaları, arvadları, uşaqları. Yəni bütün bunlar oğru rejim artıq bilir ki, bunların axırına elə də çox qalmıyor. Və bu günləri bunu dünya da bilir ki, İlham Əliyev diktatordur, İlham Əliyev oğrudur. Və İlham Əliyev o qədər gözü qızıb ki, artıq bu günləri Vidadi İskəndərlini Fransada öldürtdürür. Və Fransada Vidadi İskəndərlini öldürtdürən, Məhəmməd Mirzəliyə 16 dənə bıçaq vurdurtduran, Orxan Ağayevə Berlində 2 dəfə hücum elətdirən, Manaf Cəlilzadəyə İsveçrədə hücum elətdirən və bu günləri bu hakimiyyət sizlə nə qədər ayaqda qala bilər? Çox az. Mən belə düşünürəm ki, həqiqətən də İlham Əliyev artıq anlayır ki, bu blogerlərin, jurnalistlərin günü-gününə nüfuzu çoxalmaqdadır. Niyə? Manaf nədir ki? Manaf deyəm və yaxud da siz və yaxud da mənəm Azərbaycanda uşaq pulunu verməyən, sizsiz, xeyr, İlham Əliyevdir. Mənəm Azərbaycanda 4000 dənə cavan gəncimizi şəhid eləyən, qaz eləyən, xeyr, İlham Əliyevdir. Bu hakimiyyətdir. Biz nə deyirik? Biz deyirik ki, Azərbaycanda uşaq pulu verilməlidir. Azərbaycanda qazilər ən yüksək rankda dayanmalıdır və dövlətin birbaşa borcudur ki, onlara xidmət göstərsin və məmurun da birbaşa borcudur ki, onları qulluğunda dayansın və problemlərini həll eləsinlər. Amma bir günləri biz bu sözləri deyən insanlar, siz jurnalistsiniz, siz öz peşənizlə məşğulsunuz, sizə də baskılar var, digər jurnalistlərimizə baskılar var, digər blogerlərə baskılar var. Nə üçün? Ona görə ki, biz azad söz danışırıq. Biz haqqı deyirik. Yox, sən haqqı deyə bilməzsən. Sən İlham Əliyevə ya yaltaqlıq eləməlisən, ya pul müqabilində əyilməlisən, əyilmirsənsə ya döyülməlisən, ya da ölməlisən. Budur, seçimləri budur. Mən bir şey demək istəyirəm, Orxan bəy dediyinə Sevinç xanım. Azərbaycanda azad medianı mən indi sübut edəcəm ki, tamamilə sıradan çıxarılıb. Sevinç xanım, siz bilirsinizmi, 1 iyun dünyada uşaqların beynəlxalq uşaqlar günündə Azərbaycanda mitinq olubdur. 50 nəfərdən çox cavanı həbs ediblər. Sizin bundan xəbər, bəlkə də Azərbaycan xalqının demək olar ki, bir çoxun bundan xəbər yox. Düzdür, mitinq təyin olunmuşdur sosial şəbəkə vasitəsilə. Bunu nə mən, nə Sevinç xanım, ya Orxan, heç kim biz təyin eləməmişdi. Bunu sosial media üzərindən xalq özü təyin eləmişdi. Bir paylaşımlar eləmişdi, bir belə hashtaglar yayılmışdı. 1 iyun Ergün üçün susma aksiyası. 1 iyunda. Saat 12:00, 15:00. Və demək Sevinç xanım, mənə videolar gəlib o şey haqqında, yəqin bir çox sosial şəbəkələrdə də gizlincə altdan paylaşıldı. Demək Sevinç xanım, mitinq baş tutubdur. Mənə mitinqə gedən şəxslər danışır. Deyir, mənə mitinqə ən azı deyir 2000-3000 insan gəlmişdi deyir, ən azı. Təsəvvür edin,
Azərbaycan hakimiyyəti bilir ha. Bu Elgün ümumiyyətlə Azərbaycan bildiniz də Sevinç xanım, Elgünü Azərbaycan hakimiyyətinin polisləri isə qəddarcasına öldürdülər və xalq bunun üçün bir qığılcım baş vermə ərəfəsində demək niyə edib Azərbaycan hakimiyyəti? Mülki geyimli polisləri 28 may metrosunun ətrafında düzmüşdülər, səpələmişdilər. Hər tində 2-2, 300 bunları səpələmişdilər. Bundan əlavə mitinqə gələn o 28 may çıxışından demək orada polis blokadası qurublar. Kimin əlində plakat var idi, Elgünün şəkili, Elgün üçün susmaq, alırlardı, cırıb zibilliyə atırlardı. Deyirlər, davay, qayıt hardan gəlmişsən ora. Bundan başqa 28 maya ətrafdan o bulvar tərəfdən hardan girişlər olub, orada polis dəstələri qoyublar. Orada bir-bir təsəvvür edin Sevinç xanım, bir-bir deyir ki, adamın deyir telefonu al, bax, normal yolda gedən vətəndaş telefonu alır ki, göstər telefonu, deyir, neysən telefonu, baxım görüm, hara gedirsən, nə üçün gedirsən? Yəni, belə bir, orada bir blokada şəraiti qurmuşlar ki, sən və orada demək 50 nəfərdən çox şəxs həbs olunubdur və həmin şəxslərə deyiblər ki, bir də sən Elgün üçün miting eləsən, sənin qabırğalarını qıracaq. Bunu 50 nəfər o həbs olunanlara deyiblər. Və çox təəssüf olsun ki, indi Orxanın dediyinə gələm, o Azərbaycanda media tamamən yoxdur. Sevinç xanım, baxın, Abzəs medianın jurnalistləri hardadır? Həbsdə. Meydan TV-nin jurnalistləri hardadır? Həbsdə. Toplum TV-nin jurnalistləri hardadır? Həbsdə. Digər azad jurnalistlər var. Hamısı həbsdədir. Yəni o mitinqi bir dənə jurnalist tapılmıyor, inansınmı? Bir dənə jurnalist tapılmıyor, va, ceb çəksin ha. İstəyir Nurlan Liberer olsun, istəyir o birlər olsun. Yoxdur, hamısı həbsdə. İlham Əliyev hamısı tutub basıb içəri. Yəni o işıqlandıranlar, miting aksiyalara gedənlər, seçkilərdə pozuntuları çəkənlər hamısı bu gün şeydədir, Sevinç xanım, hamısı. Hamısı bu gün. Və ya da xaricdədir, ya da həbsdədir. Məsələn, Sevinç Sadıqova, Əfqan Sadıqova ya Azərbaycanda, ya xaricdə. Yəni bu heç şübhəsiz ki, bilirsiniz, əslində Elgin İbrahimovun məsələsi ictimaiyyətə gələn, ictimaiyyətə bu məsələni çıxaran elə özlərinin mediası oldu. Həqiqətən də. Çünki bunlar burada bir siyasi çalar görmürdülər. Hesab edirlər ki, bir nə bilim, ola bilsin ki, məişət zəminində, yəni uşaqdır, bu uşağın başına nəsə gəlib. Amma sonra biz gördük ki, siyasiləşdi. Yəni bu ictimaiyyətdə əks-sədası güclü olduğu üçün özləri də qorxdular və başladılar ondan alkaş düzəltdilər, nə bilim, narkoman düzəltdilər ki, güya ki, bunun nə qədər problemləri varmış. Yəni 17-18 yaşında uşağın nə problemləri ola bilər? Utanmazcasına, Sevinç xanım. Yəni o şeyləri ki, o üsulları ki, onlar bizə qarşı istifadə edirlər. Bu saat bu o həyatda olmayan bir uşağa qarşı istifadə edirlər və bu adamları daha da qəzəbləndirdi. Yəni bundan əvvəl şübhəsi olmayan da şübhəsi yarandı ki, sənin marağın nədən ibarət olmalıdır? Yəni 3 nazirliyin birgə yaymış olduğu bəyanat güc nazirlikləridir, Daxili İşlər Nazirliyidir, Milli Təhlükəsizlik Naziridir. O birisi hansıdır? Həmişə yadımdan çıxır. 3 güc Nazirliyi, Dövlət Prokurorluq, Baş Prokurorluq. 3 nazirlik bir yerə toplaşıb bir dənə bəyanat yayıb ki, biz heç nə olmayıb, özünə atıb. Bundan da əvvəl bütün günü bu xəbərləri yayırlar ki, bunun problemi olub, bu alkaş olub, bu nə bilim içkili olub falan. Bu bir uşağa qarşı biz güc strukturlarının səlib yürüşünü gördük. Bir uşağı ölümünü gizlətmək. Hələ ondan əlavə bilirsiniz nə olmuşdu Sevinç xanım? Mən danışım, onu əvəz edirəm. Demək, bunu əvvəlcə nə ilə başladılar? Bunun dostlarına borcu var imiş güya. Dostları borc üstündə bunu döyübdü. Sonra belə bir dezinformasiya buraxdılar. Sonra dedilər ki, yox, bu dostlarının bu telefonunu satıb. Dostlarının borcunu qaytarıb. Həmin günü prokurorun güya gəlirmiş. İçkili vəziyyətdə olub. Çayxana özü yazır ki, baxın ha. 3 qurumun paylaşdığı tekstdə görün nə yazır? Deyir ki, çayxanadan içkili vəziyyətində içki içmək, pivi içmək biz bildiyimiz publara gedirik də, pubda zada biz içki içirik də. Çayxanada nə vaxt içki verilir? Deyir, çayxanadan gəldi içki vəziyyətdə, yolusu deyir, bir çıxım deyir, binaya bir dəyim, oradan özümü atım. Görün necə bir şərəfsizcəsinə 17 yaşlı uşağı alkaş elədiniz, tüfeyli elədiniz. Hələ bir o uşağa edam donu da geyindirdiniz. Nə alçaq adamlarsınız siz. Sevinç xanım, demə, anasının mən çıxışını izləyirəm.
Anası göz yaş dökür, deyir, mənim oğlum, yəni mən oğlumu tanıyıram da, deyir, o intihara meyilli adam deyildi. Təsəvvür edin Sevinç xanım, universitetdə yüksək bal, 600 neçə ballı universitet daxil olub. Deyir, mənim oğlum hər gün deyir ki, ana deyir, yığıncaq eləyər, universitetə qəbul olmağımızı qeyd eləyər. Planlar qurub, uşaq. Plan qurmuş, bunu eləyəcəm, universitetə getməkdən qabaq bunu eləyəcəm. Belə bir insan necə şey eləyə bilər, intihar eləyə bilər axı? Azərbaycan hakimiyyəti, sizə sual verirəm mən. Anası göz yaş dökür ki, mənim oğlum intihara meyilli adam deyildi. O, həyata dolu, həyata istək bağlı bir insan idi bu adam. Bu adamın intihar eləməsi mümkündür. Amma hər kəsin gözü öndə, Azərbaycan xalqının susqunluğu nəticəsində 17 yaşlı uşağı intihar elindən söhbətə bağladılar, getdilər. Bu günlər başqa bir uşaq ölümü də var. Gəncə şəhərində ümumiyyətlə meyiti tapılıb. Bəli, dünən demək Gəncə şəhərində Sevinç xanım. Mən indi adını deyim sizə. Bir dəqiqə zəhmət olmasa dəqiqliyi deyim. Manav fikirləşəncə onun adını Manav xahiş edirəm bir yadıma sal. Mən indi bir dənə mövzu uşaq haqqında istəyirəm mövzuya biraz giriş verim. İmişlidə biz 4 dənə körpə balamızı itirdik. Bilirsiniz ki, polis məmuru yüksək sürətlə gəldi və həmən polis məmuru da indi yadımdan çıxdı. Hansısa bir deputatın, eks-deputatın qardaşı oğluydu. Və o 4 dənə gül balanı bir gecənin içində gecə ilə torpağa bastırdılar. Eləncini onların qanlıydılar. Bu Elgün anası da. Elgün məsələsi var. Dünəlləri parkda uşaq özünü asıb Gəncədə. Bilirsiniz, bu qədər uşaq ölümü ola bilməz də bir ölkədə. Yəni, bu günlər Azərbaycan hakimiyyəti və yaxud da Daxili İşlər Nazirliyi o polisləri niyə havayı gizdirirsiniz? Hər yerə dikmişsiniz kameranı. Elgünün ölümünü güya siz bilmirsiniz ki, necə ölüb Elgün. Bütün yerdə də kamera sistemi var. Hər şeyi yaxşı bilirsiniz. Bu Elgünün ölümündə şəxsən Azərbaycan polisinin əl izləri var və polis bilərəkdən bunu gizlədir və nala-muxa vurmaqla məşğuldur. İlham Əliyev demişkən, nə qədər ki İlham Əliyev Azərbaycan Respublikasının prezidentidir, dırnaq içində, Azərbaycanda heç bir polis cəzalanmayacaq. Çünki o polis diktatoru qoruyur, xalqı deyil. O polis diktatorun ailəsini qoruyur. Bu Azərbaycan xalqının balalarını qorumur. Ar olsun elə polislərə. Əgər şərəfiniz, qeyrətiniz, namusunuz, əqdəniz, kişiliyiniz, mənliyiniz varsa, siz bu günləri bu hakimiyyətə xidmət eləməli deyilsiniz. O paqonları cırıb atmalısınız ayağı altına, keçməlisiniz xalq tərəfə. Xalqa xidmət eləməlisiniz. Çünki siz xalqın evlatlarısınız. Hə, yox, əgər İlhamın oğullarısınızsa, onda İlham devirlərində siz də cavab verəcəksiniz. İlhamla birgə. Demək, Sevinç xanım, Cəlal Abbasovun meyiti park ərazisindən sakinlər tərəfindən aşağı inilir. Bu hadisə demək dünən demək olar ki, sırağa gün baş veribdi. Sakinlər aşağı eləyib, asılmış vəziyyətində meyidin aşağı eləyibdi həmin vətəndaşın. Təsəvvürsünüzmü? Mən belə şübhələnirəm ki, ola bilərmi Sevinç xanım? Bu indi eyni yaşdadılar Elgündən. Ola bilərmi? Elgünün o cinayət polislərin tərəfindən öldürməsinin gözünlə görmüş bir şahiddir. Bunu da sıradan çıxarmaq üçün bəlkə də öldürüb asıb qoyublar ora. Yəni bu hakimiyyət qanunçən bir vəhşi bir hakimiyyətdir. Mən bu hakimiyyətdən hər türlü qanlı bir cinayəti gözləyirəm. Mən buna da əminəm ki, bəlkə də bu oğlan, bu asılmış vəziyyətdə tapılmış oğlan Elgünün hansı ki polislər tərəfindən döyülməsini gözünlə görən, bəlkə də video çəkmiş bir şəxsdir. Və bilirsiniz ki, Elgün də polislərin narkotik daşımasına şahidlik etdiyinə görə və onu qıraqdan çəkdiyinə görə bunu bütün Azərbaycan xalqı bilir. Hətta bugün Türkiyə mediası belə Sevinç xanım bundan danışır. Və Azərbaycan xalqından sual verirəm. Ölkədə son vaxtlar siz fikir vermişsiniz, ancaq uşaqları hədəf alırlar. Ancaq 17-18 yaşlı uşaqları hədəf alırlar. Nədir məqsədləri? Və Azərbaycan xalqı sizə sual verirəm mən. Heç oturub bir əvə fikirləşmirsinizmi? Bir gün mənim qapım döyüləcək. Bir gün növbəti Elgün mənim balam olacaq. Bir gün Elgünün yerinə mənim balamın meydini gətirib atacaqlar mənim qapıma.
Heç bu barədə oturub fikirləşmirsinizmi? Siz fikirləşmirsinizmi? Bu Azərbaycan, indi bayaq Orxan dedi, İlham Əliyev hansı ki demişlər, heç bir polis cəzalanmayacaq. Heç fikirləşmirsinizmi? Görürsünüzmü ki, gözünüzdən görürsünüz ki, Azərbaycan xalqı İlham Əliyevin polisləri necə quduzlaşıbdır? Quduz köpəyə keçiblər. Necə azğınlaşıb, quduzlaşıblar bunlar? Hə? Artıq keçiblər 17-18 yaşlı uşaqları öldürmək. Hə? İmişlidəki o yol polisi 60-lıq yolda 160-dan sürən 3 məktəbli uşağı öldürən o polisi itirdilər, yoxa çıxartdılar. Məndə olan məlumat ki, o artıq o polisin vəzifəsini də qaldırıblar və başqa şəhərə xidmətə göndəriblər. O uşaqların qanı hələ yerdən götürülməmiş, Elgini öldürdülər. Sırağa gün isə növbəti bir uşağın. Azərbaycan xalqı, özünüzə sual verirsinizmi ki, sizin bu sakinliyiniz, sizin bu səssizliyiniz bir gün sizin qapınızın döyülməsinə səbəb gətirib çıxaracaq Azərbaycan xalqı. Azərbaycanda bugün faciələr baş verir. Polis bugün soyqırım aparır. Siz bunun heç olmasa hiss edirsinizmi ki, bugün Azərbaycan polisi artıq Azərbaycanın gələcəyə sayılan uşaqlara, yeniyetmələrin artıq qanına qəltan eləyir Azərbaycan xalqı. Nə vaxtda kim siz bunlara susacaqsınız? Axı biz deyirdik, hamının qapısı döyüləcək və bugün sizin qapınız döyülür. Sən sus, susduqca sıra sənə gələcək. Mən əslində elə verişimiz getdikcə izləyicimizə bir sual vermək istəyirəm. Bəlkə onlar cavablarını yazsınlar. Yəni aydındır ki, bir bespredel var. Biz hələ görməmişik ki, bir polis işçisi həqiqətən də cəzalandırılsın. Yəni belə bir nümunə yoxdur. Bəzən bir bəyanat filan yayırlar ki, güya nə bilim cəzalandırıldı, amma cəza nədən ibarətdir? Bu şöbədən o biri şöbəyə mi keçirildi? Bəli. Hətta polis şöbəsində həyat yoldaşı qətlə yetirilib polis tərəfindən. Polis əməkdaşı xanımı gəlib polis şöbəsinə kömək üçün elə polis şöbəsində digər polislərin gözü qarşısında həyat yoldaşını öldürmüşdü. Yəni bespredeldir. İstədiyini edə bilərsən. Bu bespredeldir. Əliyev arxanda dayanıb. İlham Əliyev verib də. Yəni verib, aydındır ki, bunun müqabilində özünə mühafizə təyin edib də. Yəni mən sənə dəyənək verirəm, istədiyini edəcəksən, yetər ki, məni hakimiyyətdə saxla. Yəni sövdələşmə bundan ibarətdir. Mən məsələn həqiqətən bu digər məmurlara da aiddir. Yəni onların bir immuniteti. Azərbaycanda heç kəs məmuru məhkəməyə çağırmaq iqtidarında deyil. Siz görürsünüz, o məğlub edilmiş, uduzan Ermənistanda Paşinyana qarşı cinayət işi də açılır, parlamentdə araşdırması gedir, istintaqı gedir, ifadə verir, istəyir müharibədəki rolu ilə bağlı, istəyir korrupsiya ilə bağlı, Fransada nə bilim bir özünə 3 otaqlı mənzil alınıb, onun davası gedir, onun qalmaqalı gedir, onun ifadəsi. Paşinyan ifadə vermək məcburiyyətindədir. Paşinyan bu saat Ermənistan kilsəsi ilə davaya çıxıb. Əməlli başlı bir davadır. Bu buna hücum edir. Bu ona hücum edir ki, yox siz kilsənin başçısını bütün xalq seçməlidir. Siz necə olur ki, nigahdan kənar uşağınız var və s. Mən bunların heç birisini açıq Azərbaycan təsəvvür etmirəm. Bax, yeri gəlmiş ki, o Qaragen haqqında oxuyanda Şeyxülislam yadımıza düşür ki, həqiqətən də bu bizim Qafqaz müsəlmanları ruhani idarəsi. Neçə 10 illikdir eyni adam rəhbərlik edir. Kim onu seçib? Bu seçki harada keçirilir? Kim bu titulu verib ömürlük? Və ümumiyyətlə axı ruhani idarəsinin nümayəndəsi təmiz adam olmalıdır, pak olmalıdır, nümunə olmalıdır. Nə bilim, əli əyrilərin, oğrulara gözdağı olmalıdır ki, mən necə yaşayıram, mən necə kasıb, mən necə hamı kimi yaşayıram. Məsələn, Vatikanda Roma papasının heç maşını yoxdur, heç vaxt oteldə qalmır. O qədər kasıb yaşamalıdır ki, yəni bu lüks həyatı yaşaya bilməz. Çünki o cəmaatın həyat tərzini hiss etməlidir, onlardan biri olmalıdır. Hansı var bunlardan Azərbaycanda? O səviyyə, mən qayıtmasam, mən sual vermək istəyirəm ki, hansı gözə görünməz o səviyyəyə qədər siz məmuru çağıra bilərsiniz məhkəməyə? Və Bircə dəqiqə çox durum. Hörmət əlaməti olaraq Həci Allah şükür Paşazadədən danışacaq xanım. Temiz xanım. Ona görə də bir ağzımız zadımız əyilməsin deyənə onun haqqında geri ciddi bir informasiyalar verək. Harda
belə deyək, artıq 30 ildir də, yəni bu Çoxdur, 30-dan. çoxdur. Yəni 30 ildə indi 30 il deyil. Harda 30 illik molla görmüsən ki, gəlib deyəsən. Başda desin ki, bu kəndin kənd xudası mənəm. Azərbaycanda bütün məscidlərə nəzir atın, o nəzir qutularda hamısı gəlir mənə. 40 il olacaq. 40 il olacaq. Bəli, çünki hələ 90-cı illərdən, bəli. Bəli, adamın Çexiyada evi, adamın Çexiyada oteli, adamın şərab zavodu. Adam nə qədər istəyirsə müğənni saxlayıb, çox üzr istəyirəm ifadəmə görə Sevinç xanım sizdən və xanımlardan, bizi izləyən xanımlardan. Adam əyyaş. Adam öz müsahibəsində bildirir ki, mən deyir 20 neçə ildir Şeyx İslamam, hələ vicdanım deyir, nə olduğunu hələ mən bilmirəm. Özü qeyd edir bunu. Hə, belə bir müsahibəsi olmuşdu bəli. Yəni bu həqiqətdir. Günləri onu heç kim ora seçmir. Allah qəni rəhmət eləsin Hacı Şahinə. Hacı Şahin namizəd idi ki, o gələ bilər və Hacı Şahini də zəhərlədilər və Allah şükür Paşazadəyə artıq heç kim namizəd ola bilməz. Və Allah şükür Paşazadə də mafyoz birisidir. Onun da ətrafında var, kriminal dəstələri var. Bunlar bilmirəm necə mömindirlər, necə namaz qılırlar, necə Allaha ibadət edirlər. İndi o, Allahla onların arasında olan bir söhbətdir. Bizim ona qarışmağa ixtiyarımız yoxdur. Biz amma Azərbaycan xalqını necə bunlar aldadırlar? Azərbaycan xalqını günləri, bilirsiniz ki, bizim xalq mərhəmətli xalqdır. Bizim xalq harada kasıb görsə, onun özü də kasıbdır ya. Amma 2 manatı varsa 1 manatını ona verəcək. Ki, o gedib çörək alıb yiyə bilsin. Nəzir qutularına atırlar. Nə qədər pullar atıblar nəzir qutularına. Və yaxud da məhərrəmlikdə gətirirlər məscidlərə qoyunlar, qurbanlar, nə bilim, sədaqələr verirlər. Bu pullar hara gedir? Bu qoyunlar hara gedir? Hamısı Allah şükürün evinə gedir. Allah şükürün yan yörəsinə gedir. Vallahi billahi kasıba heç bir şeydə orada gedib çatmır. Çatsa nə çatar? 1 kilo qənd, 1 kilo nə bilim pəsok, makaron, nə bilim elə kasıbın adı kasıbdır da eləsinə. Çay, limon, bu şeylər çata bilər. Ət, zat hamısı getdi Allah şükür Paşazadə ilə. İndi mənə maraqlıdır. Bax bizim bu qədər Azərbaycanda namaz qılan insanlarımız var. Müraciət edirəm də sizə. Ay dindar qardaşlar. Bax bu qədər haqsızlıq, hökmranlıq edir Azərbaycanda. Niyə səsiniz çıxmır? Kıstati, bir dənə söz deyim, yaxşı yadıma düşdü bu məsələ. Deməli, mən bilmirdim bu məsələni, Sevinç xanım. Bizim hicablı xanımlarımız var, yəni başı bağlı xanımlarımız var. Hicab bilirsiniz ki, qeyrətdir, namusdur. Bu hicablı xanımlar Azərbaycanda pasport almağa gedəndə, pasport, Azərbaycan şəxsiyyət vəsiqəsi olsun və yaxud da yaşıl pasport olsun, yaxud da sürücülük vəsiqəsi olsun. Onlar hicablarını çıxardırlar, açıq şəkildə onların şəklini çəkirlər. Baxın ha, amma Almaniyada o hicablı xanıma heç kim məcbur eləmir ki, sən hicabı soyunmalısan. İstər pasport alanda, istər sürücülük vəsiqəsi. Amerikada, Britaniyada da belədir, Avropa ölkələrində belədir, bəli. Sən hicabına toxunmaq olmaz. Başqa başörtünü çıxartmalısan, amma dini səbəbdən sən bunu daşıyırsansa, yəni hicabdırsa, ona toxunmaq olmaz, bəli. İndi görün, İlham Əliyev rejimi bizim hicablı xanımlarımıza necə sataşırlar. Bir də müsəlman ölkəsi ya. Məktəbə qoymurlar. Siz onu deyirsiniz, heç qız uşaqları aylardan evdə oturur, məktəbə getmir. Çünki məktəb tələb edir ki, sən başörtüyü açmalısan. Universitetə də qoymurlar. Yəni nə universitetə, nə məktəbə gedə bilməzsən. Yəni bu bilirsiniz, bu da bundan böyük Allahsızlıq. Sən qərbdə gedin baxın, görün uşaqlar, qız uşaqları məktəbə, bağçaya başı bağlı gedə bilir. O başqa məsələ, indi ailə neçə yaşında istəyirsən, 8 yaşına taxacaqsan, 15 yaşına taxacaqsan. Mən də hesab edirəm ki, biraz heç olmazsa gec olmalıdır ki, uşaq özü gəlsin buna çatsın. Özünün qərarını versin. Bəli. Amma buna görə mən konkret qız uşaqları tanıyıram ki, Bakı kəndlərində atalar deyib ki, otur evdə.
Çünki məktəb deyir ki, sən başı bağlı biz səni içəri buraxmayacaq. Vəssalam. Deməli Sevinç xanım, mən elə bu mövzunu istəyirəm bir qısaca artıq keçim sözü verim mən manafda danışsam. Yəni bu bir biabırçılıqdır da bizim üçün. Və biz özümüzə müsəlman ölkəsi deyiriksə, əgər bizim xanımımızın aparırlarsa, pasportunu stolda, hicabını açdırırlarsa, sən beləncə şəkil çəkdirirsə, bu görsənir də, yəni hansısa bir ölkəyə bu xanım çıxarsa, çıxışı olarsa, hansısa bir idarəyə gedərsə, vəsiqəsini və yaxud da şəxsiyyət vəsiqəsini təqdim edərsə, bunun saçını artıq görsənir. Hicab yoxdur burada. Baxın necə bizə sataşıblar bu hakimiyyət. İndi mən üzümü tuturam, yenə də deyirəm, o namaz qılan şəxslərə, həqiqətən də Allah üçün namaz qılan şəxslərə, Allaha ibadət edən şəxslərə, bu nə deməkdir? İlham Əliyev kimdir? Bu hakimiyyət kimdir ki, bu qərarları çıxardı? Allah qapılarını açsın bu Hacı Talib Bağırzadə. Bunun üçün mübarizə aparırdı da. Hacını bunun üçün tutublar da. Adamı işgəncə verirdilər. Adamı bandatlərdə o qədər döyüblər. Nə bilim, oruclu döyüblər. Ağzına araq butulkasında araq töküblər. İşgəncələr veriblər bunlar. Bunlar yəni qanunsuz bir hakimiyyətdir. Bunlar yezidi bir hakimiyyətdir. Və biz də bunlarla mübarizə aparırıq. Bunların hər şeyi var Sevinç xanım. Topu da var, tüfəngi də var, polisi də var, əskəri də var, DTX-ı da var, nə bilim, polisi də var, pulu da var. Bizim neyimiz var? Bizim qələmimiz var, düşünən beynimiz var, danışan dilimiz var. Amma bunlar elə bilirlər ki, bu belə də gedəcək, and ol Allaha bu belə getməyəcək. Bunlar xalqın qarşısında çox ağır imtahanından keçəcəklər. Demək, və xalqın qarşısında bunlar dizlərini qoyacaqlar bir gün. Təzə bir xəbər çatdırım Sevinç xanım. 4 saat bundan öncə yenə də Gəncə. 4 saat bundan öncə 15 yaşlı yeniyetmə Gəncədə bıçaqlanıb. Gəncədə 15 yaşlı yeniyetmə bıçaqlanıb. Xəbər verir ki, hadisə şəhərin parklarının birində qeydə alınıb. Belə ki, 15 yaşlı Ümid Əsgərov bıçaq yarası ilə xəstəxanaya çatdırılıb. İlkin tibbi yardım göstərilib, vəziyyəti stabildir. Görürsünüz? Daha bir 15 yenə Gəncə. Artıq neçənci hadisədir bu Gəncədə baş verir. Gəncədə 15 yaşlı bıçaqlı var. 4 saat bundan qabaq. Nə baş verir ölkə? Mən bir şey demək istəyirəm Sevinç xanım. Bəs bizim ölkə... Yəni, mən xatırladım, bu Elgin İbrahimov da Gəncə idi. O da Gəncədir. O da Gəncə. Meydi tapılan da o asılmış vəziyyətdə. Meydi tapılan da Gəncə, bu da Gəncə. Sevinç xanım, bir şey demək istəyirəm. Trollar Azərbaycan hakimiyyəti müşahinlər demedi mi? Ölkəmizdə əmin-amanlıqdır, sabitlikdir. Ölkəmiz Suriyanın gündədir, ölkəmizdə sabitlik. Bu nətər sabitlikdir? Mən başa düşmürəm. Gəncədə artıq neçənci bu cinayət hadisəsi var. Hani bu deyirlər ki, Sevinç xanım, bizim gözümüzü çıxarır, üstümüzə gəlirlər ki, polis olmasa cəmaət deyir ölkədə bir-birini yeyərmiş. Hani bəs? Bəs sizin polisiniz var idi. Niyə cəmaət bir-birini yeyir? Bəs polisləriniz bunların qarşısını almır mı? Azərbaycan hakimiyyəti niyə baxır? Polislər niyə baxır bugün? Yoxsa siz mi eləyirsiniz Azərbaycan hakimiyyəti? Hə? Bu cinayətləri siz mi törədirsiniz? Hə? Hani Azərbaycan hakimiyyətinin trolları və ölkəmizdə sabitlik edir? Artıq neçənci cinayət hadisəsi baş verir? Hani bu ölkənin yiyəsi? Hara baxır bu ölkənin yiyəsi? Hani bu güc strukturları? Bilirsiniz, əslində 3 nazirliyin birgə bəyanat yayması və o gülünc bəyanatı yayması da, yəni özü-özünə asıb, ona bənzər ki, gözümüzün qabağında jurnalist Fatimənin başından vururlar. Heç üstündən 2 dəqiqə keçməmiş, yəni literally da, sözün əsl mənasında 2 dəqiqə əvvəl olub kameraların qarşısında qızın başından vurdular. Polis kameraya deyir ki, özü öz başını vurdu avtobusa. İndi bu 3 nazirliyin də bu gülünc bəyanatı yayması ki, özü özünə atıb, bu onun göstəricisidir ki, qərar bu 3 nazirliyin rəhbərindən daha yüksək səviyyədə verilib. Və bunun da arxasındakı arqument, yaxud dırnaq arasında məntiq bundan ibarətdir ki, əgər siz kiçik bir, qeyri-siyasi bir məsələdə güzəştə gedərsinizsə, bunlar daha çoxunu istərlər. Yəni, bu iştah yeyərkən gəlir. Sən buna fariz, Elgin İbrahimovda bir güzəşt etdin, bir hansısa həqiqət üzə çıxdı,
hansısa bir kimsə məsuliyyət daşıyan, aydındır ki, orada hansısa məmurun söhbəti vardı. Mən bilmirəm indi hansısa bəlkə instansiyanın əməkdaşıdır, doğrudan da polisdirmi, kimdirsə, nədəsə güzəşt olsa, həqiqətən bir aşkarlıq olsa, həqiqətən bir araşdırma olsa, cəmaata bir özünə güvənc yaranar ki, mən tələb etdim. Bəli, bəli. Bəli, dalğa gələcək və yaxşı elə suala vermək istəyirəm, mən qısa bu haqda danışım. Bəli, bunların qorxduğu nədir? Bunlar məsələn deyir ki, məsələn, bugün İlham Əliyev deyib, heç bir polis cəzalanmayacaq. Xalq, demək, hakimiyyətin üstünə gəlir ki, bəs bu hadisəni polis törədib, məsəl üçün də İmişlidə o fakt var idi, ortadakı polis sürdü, uşaqları vurdu, öldürdü öz polis maşınından. Ortada bir fakt var və hakimiyyət o polisi cəzalandırsaydı, Sevinç xanım, bu artıq dalğa şəklində gələcəkdi. Ortada hakimiyyətin bir çox cinayətləri var axı. Hamının bildiyi hakimiyyətin cinayətləri var. Eləcə də bu kiçik xırda dalğalar böyük dalğaları götürüb aparacaq Sevinç xanım. Bu artıq xırda buynuzlu məmurlar, daha sonra iri buynuzlu məmurlar, daha sonra bu gedəcəkdi nazirlər və prezident səviyyəsinə. Artıq bu dalğa hakimiyyətin sonunu gətirmək dalğası olacaqdı. Bunlar ona görə o Zazoru, belə deyim də, ruslar deyim, o Zazoru buraxmaq istəmir də. Yəni, başa düşürsünüzmü ki, İlham Əliyev özü yaxşı bilir ki, bunun bir dənə o işıq uzu versək, xalq artıq çox həm xalqda bir ayılma prosesi əmələ gələcək, həm də tələb etmə və xalq öz-özündə bir başa düşəcək ki, bəli, biz bu günə qədər susmuşuq, tələb etməmişik, bundan sonra biz tələb etməliyik. Və Azərbaycan hakimiyyəti ona görə xırda bir məsələyə görə dərhal məsələni ən qısa zamanda örtbasdır eləməyə çalışırlar. Və çox təəssüf olsun ki, xalq, əsas burada rol xalq oynuyor. Yəni siz bayaq o mitingdə nümunə gətirdiniz. Bax, hər şey o vaxta dəkdir ki, o mitingdə əgər bu saat 100 adamdırsa örtbasdır edəcəklər. 1000 adamdırsa örtbasdır edəcəklər. 10.000 olacaqsa kimlərisə qurban verəcəklər. 100.000 olacaqsa bütün polisi qurban verəcəklər, açacaqlar pambığı, tək özlərini xilas etsinlər. Milyon olacaqsa aydındır ki, hamısı götürüb açacaqlar. Səbəb bundan gedir. Hələ ki onlara yaşıl işıq yandırılıb, hələ ki bespredel, istədiyi et, anarxiya, qələt eləyir millət, kimdir bu cəmaat, qır xalqın uşağını. Niyə? Çünki qarşısında o xalqı hələ ki görmür. Amma xalqa demək lazımdır ki, Sevinç xanım, xalqa da izah eləmək lazımdır ki, bu senari eyni cür Bəşər Əsəddə də baş vermişdi Suriyədə. Onun da xüsusi ordusu var idi, polis dəstələri var idi, xüsusi təyinatları var idi. O da məsələn İlham Əliyev kimi verirdi qabağa, məni qoruyun, verirdi qabağa, gelin asın, yerin kilometrlərlə dərinliyində öldürün. Amma sonu gördünüz də. Bax, buradan polislər də, detayçilər də izləyir. Xalqa o İlham Əliyev hakimiyyətini qorumaq üçün xalqı qanına qəltə eləyən polislər var. Oturun, Bəşər Əsədin o ətrafındakılar var, o generalları, bəylər, əybofları da belə deyim. Onların sonunu o necə olub, o videoları izləyin, görəcəksiniz ki, sizin də sonunuz necə olacaq. İlham Əliyev sizi belə deyim də, ruslar demiş, Raskoda verəcək ki, axır o deyir, o meymunun deyir, su boğazına çatanda balasını ayağı altına alardı. Həmin senari sizlər olacaq, narahat olmayın. Bəli, və bir əminlik var ki, bunlar heç vaxt istintaq olmayacaq, heç vaxt məsuliyyətə cəlb olunmayacaqlar. Və siz fikir verirsinizmi? Ələlxüsusda rejimə qarşı çıxış edənlərə xüsusi qəddarlıq nümayiş etdirir bu polis. Və bu da başa düşüləndir nəyə görə? Çünki bu qəddarlıq həm də digər məsələlərdə ona dividend qazandırır ki, get istədiyini et, get cəmaatın toyuq cücəsini al, get qazan, kimi istəyirsən başını kəs, hər şeydə sənə icazə verirəm, tək ki, mənim hakimiyyətimə təhlükə yaradanları neytrallaşdır. Həm də ola bilərmi, Sevinç xanım, mən çox qısa deyirəm, Orxan, üzr istəyirəm. Ola bilərmi ki, İlham Əliyev polislərə deyib ki, bax, mənim sonum gəlsə, sizin də sonunuz gələcək. Mən haradasa qaçacam, canınızı qutaracam. Siz canınızı qutaramayacaq. Ona görə var gücünüzlə bu xalqa zülm verin ki, xalq ayağa qalxmasın. Çünki xalq ayağa qalxsa, sizin sonunuz betər olacaq. Hamımızı bu xalq asacaq. Mən qayıtmaq istəyirəm blogerlərə verilən bu həbs qərarına. Aydındır ki, bu siyahı hələ uzanacaq. Və çox maraqlıdır. Ümumiyyətlə heç danışmayan adamlardır. Yəni yaxud illərdir ki, danışmayan adamlardır. Bunlar virtual qiyabi olaraq həbs kəsiblər. Məsələn, deyək ki, onların arasında Elşad Abdullayev var ki,
Ümumiyyətlə 14-15 ilin məsələsidir ki, o parlamentdə mandatın necə satılmasını ictimailəşdirmişdi. Onun tərəfindən açıb tökmüşdü. Faktiki olaraq video, sosial şəbəkələri dolaşdı və bütün bu informasiya ictimai oldu ki, sən demə bağlı qapı arxasında bunlar necə deputat olurlar. Bax, biraz əvvəl biz Fazil Mustafanı eşitdik ya. Bunlar bu cür deputat olurlar. Ya pulla, ya baş kəsməklə, ya nə bilim nə ilə. Və bugün Elşad Abdullayev da həbs qərarı və geri gəlmişkən Elşad Abdullayevin ailəsi də çox əziyyət çəkib. Onun qardaşının Mahir Abdullayevin çox məmalı sürətdə yoxa çıxması, digər ailə üzvlərinə olan repressiyalar və s. Bunlar onun həm də göstəricisidir ki, bir qisas da yaşanmaqdadır. Yəni bizim aləmimizdə hər kəs öz cinayətinə görə məsuliyyət daşıyır. Bunların aləmində isə sən bu komandanın, bu rejiminin istənilən nümayəndəsini ifşa edirsənsə, istəyir bu deputatı olsun, istəyir administrasiyanın rəhbəri olsun, istəyir polis olsun, bunlar ona özlərinə olan hücum kimi qəbul edirlər. Yəni, çünki bu sistemin memarı ən yuxarıda oturandır. Yəni, baxın, bu parlamentdə olan qalmaqalı, siz bu saat biz bir rəy sorğusu keçiriz. Cəmaatın yadında da deyil ki, həqiqətən də belə bir hadisə olmuşdu. Ondan sonra Türkiyədə o Sevinç xanım öldürüldü. Sevinç xanımın oğlu sonra həbsə atıldı. Çünki o anasına ədalət istəyirdi. Deyirdi ki, biz bu məsələni belə qoymayacaq. Necə oldu ki, xanım Türkiyədə çox məmalı surətdə ürək çatışmazlığı yaşadı və s. Yeganə göz şahidi idi o. Amma baxın, bunlar... Bayram Məmmədov yadımızdan çıxartmayaq. Bayram Məmmədovun azad olandan sonra vermiş olduğu müsahibəyə görə qisas alınması, yəni bunlar sanki hər şeyi sənədləşdirirlər və belə deyək də, elmi əsaslarla ki, xalq nələri sizin hesabınıza bilir, demək ki, siz o mənbəsiniz ki, enerji verirsiniz, özünə güvənc verirsiniz ki, yox, bugünün ömrü uzun olmayacaq, ədalət qalib gələcək. Və baxın, bu onlara ondan ötürüdür ki, hakimiyyətin müddəti uzadılsın. Bu saat ataların yerinə uşaqlar da yox, uşaqlar artıq gəliblər. Uşaqların da uşaqları gəlir. 16 yaşlı bir uşaq, yəni, məlum olur ki, özünə bir restoran açır. Bunlarda belə bir fərasət var. 16 yaşlı uşaq hələ məktəbdə oxuyur, imtahan verməklə məşğuldur və s. Bunlar isə sən demə bir göz qırpımında belə bir fərasət sahibidirlər, restoran açırlar. Yəni buna hazırlıq. Çox üzr istəyirəm. Yadıma bir dənə film düşdü, Azərbaycan filmi. Səhv eləmirəmsə bir fraqmentdə, o da şərikli çörək idi. Orada qayıdır ki, malades deyir. Sən deyir, uşaqdakı fərasət və yadıma o fraqment düşdü. Və çox qəribədir ki, bütün biznesmenlər nədənsə Əliyevlərdən, Paşayevlərdən ibarətdir bu ölkədə, Azərbaycanda. Yəni, bu günləri 16 yaşlı uşaq biznesmen ola bilir. Məsəl üçün, İlham Əliyevin oğlu 9 yaşında olanda, məsəl üçün, babası Heydər Əliyev Moskvada, Rüblyovkada öz nəvəsinə dəyəri 35 milyon dollara bir villa alıb bağışlamışdı. Mən də istəyirəm də, Sevinç xanım, mən də istəyirəm ki, çox demirəm, valla çox demirəm, mən də istəyirəm oğluma, qızıma, çox demirəm, 20 minlik bir villa alın verim, nə olar? Mən də bu vətənin oğluyam, siz də bu vətənin xanımısınız. Manaf da həmçinin. Manaf yetimə baxın, onu bir böyüdün ekranda, bir xalq görsün onun nur üzünü. Bir o evidir, bir də malikenidir. Ermənidə maliyyələşənin lüstrü Tayland əsgərinin papağına oxşayır. Yəni ki, bu günlər acı da olsa, bunlar həqiqətdir də, Sevinç xanım. Ki, bu adam Ermənidə maliyyələşən 3 ildir, döyüldüyü könləydi, Allah'ın olsun, 3 ildir eyni könləydə qalıb. Bu erməni bir tutum, bu erməni bir tutum mən. Və yaxud da hansısa bir, belə deyim də, Avropadan maliyyələşən, bunlar hamısı ağır ittihamlardır da. Və yaxud da biz Azərbaycan xalqının maraqları üçün danışırıq da. Biz Azərbaycan xalqının yaxşı yaşaması üçün danışırıq. Bizə pul da təklif olunub, biz satılmamışıq, biz onlara əyilməmişik. Niyə?
Çünki bizim əqidəmiz var, kişiliyimiz var, namusumuz var, şərəfimiz var. İlham Əliyev, and ol Allaha, Sevinç xanımını siz də bilirsiniz, mən də bilirəm, Manaf da bilir və digər insanlar da bilir ki, biz desək ki, İlham Əliyev gətirib filan qədər qoy, o böyük məmnuniyyətlə oynaya gətirib o pulu qoyacaq ortaya ki, licbi siz çıxın aradan. Bu xalq yatır, yoxsu da qoy şirin olsun, mənə sərf edir, mənim hakimiyyətin ömrü uzanır. Sərf deyirəm, xeyr, düz bələmdir. Yəni biz istəsək, həyatımızı bir gün üstündə dəyişərik. Yəni, məni nəyə görə vuruldu? Satılmadı. O birisi nəyə görə vuruldu Fransada? Məhəmməd? Satılmadı. Manaf nəyə görə vuruldu? Satılmadı. Və bir-birləri bu satılmayan insanlar yenə də 5 manat çörək pulunu özləri qazanırlar. Allah bizim ruzumuzu verir. Allah əlimizi, ayağımızı almasın əlimizdə. Biz 5 manat, 10 manat da olsa ailəmizə halal zəhmətimizdən pul qazanıb gətirən bir kişiləri. Yəni İlham Əliyevin xalqdan oğurladığı bizə pullar lazım deyil. Mənə lazımdır ki, İlham Əliyev dürüst olsun, İlham Əliyevin ətrafı dürüst olsun, polislər dürüst çalışsınlar, İlham Əliyev polisləri cəzalandırsın, hansı ki onlar kobud şəkildə qayda, qanununu pozurlar. Hər gün baxıram ki, dövlət yol polisi hansısa bir vətəndaşı qapazlayır. Hansısa bir vətəndaşın cibinə narkotik atır. Hansısa bir vətəndaşdan rüşvət alır. Niyə? Niyə də? Bangladeşdə yaşayırsınız. Bu ölkənin nefti var, qazı var, təbii sərvətləri var, qızılı var, gümüşü var. Hamısını alıblar əlimizdən. Qızılı Leyla aparır, gümüşü Arzu aparır, nə bilim, anası qara ikranı aparır, özəlləşdiriblər, paramparça ediblər Azərbaycanı, tort kimi Hitler əvvəl Azərbaycanın tortunu kəsir, Bakının tortunu. Bunlar da elə ailə içində Azərbaycanı götürüblər, bölüşdürüblər. Niyə də? Biz sizin nəyi? Nökərinizmi? Sizin, nə bilim, hambalınızmı? Bizim haqqlarımızı yiyin, bu ölkənin haqqlarını yiyin, bu ölkənin vətəndaşının uşaq pulusunu yiyin, qazısının pulunu yiyin, pensiyaçının pulunu yiyin. Bizə deyin ki, danışmayın, biz əcəb edirik. Bizə hər şey olar, sizə heç də olmaz. Niyə? Biz hamımız bu dünyada ədalətli olarıqsa, hamımız bərabərik. Nə İlham Əliyev üstündür, nə Mehriban Əliyev üstündür bizdən, heç kim üstündür. Yaltaq, bizim özel bir şeyimiz var ki, pis xüsusiyyətimiz var ki, Hüseyin Salam. O qədər bu milləti manqullaşdırıblar bəzilərini. Yaltağı eləyiblər brend, yaltağı eləyiblər bir peşə, nə bilmə, iş verməyi eləyiblər bir peşə. Mən bilmirəm, bunlar nətərim, ailələrinə girəndə əgər o kişidirsə, o həyat yoldaşına, o uşağın üzünə necə baxır, necə deyir ki, mən kişiyəm, mən atoz işdən gəlib, yaltaqlıqla, ya trolluqla, valla belə çörək qazanmaq olmurdu, ayıb olsun bu kəslərə və sonda mən bitirirəm artıq sözümü, bir günlər İlham Əliyevin qızları, bilirsiniz ki, Azərsel və Baksel, biri Leylanındır, biri Arzunundur. Bu Leyla ilə Arzu cütləşiblər, iki bacı xalqın cibinə girirlər. 1 manatı vurursansa bir gün işlədə bilərsən. 2 manat vurursan 2 gün işlədə bilirsən. Yəni telefon şəbəkəsini. 5 manat vurursansa 5 gün, 1 həftə işlədə bilir. Dünyada belə bir sxem yoxdur, Sevinç xanım. Nə Amerikada var bu, nə Almaniyada var bu, nə Rusiyada var bu. Yoxdur, analogu yoxdur bizim ölkənin. İlham Əliyev düz deyir. Bəlkə biraz yavaşlayaq. Almaniya bizə paxıllıq eləyir. Amerika bizə paxıllıq eləyir. Valla, mən həqiqətən də bu xalqla, bu xalqa baxıram, yəni ürəyim ağrıyır bu xalqa. Yəni beləncə yaşayış, bu boyda nefti, qazı, təbii sərvətləri olan ölkənin bu vətəndaşı ki, belə yaşayır, Allaha hamd olsun, analığımız yoxdur. Həqiqətən də dözümlü xalqız, biraz da dözsünlər. Həqiqətən də bu Azərsel və ardınca Baksel də qiymətlərini artırması. Yəni bir tərəfdən bunlar reklam verirlər, göstərirlər. Bu bir tərəfdən heç xəbərdarlıq da etmir və başa da salmırlar ki, bu qiymət artımı nə ilə bağlıdır. Yəni siz nə üçün birdən-birə bu qədər artıma getməz? Yəni faktiki olaraq seçim yox, monopoliya,
ailənin adında sən rəqabət olanda, məsəl üçün mən burada görürəm də o qədər böyük rəqabət var ki, üstündə sənə pulsuz ən təzə iPhone 16-nı da verir ki, təki özünə tərəf çək. Çünki rəqabət gedir də bu müştəri qazanmaqdadır. Bu normaldır, biznesdir. Bu normaldır. Bəli, bəli. Burada yoxdur da, heç bir rəqabət yoxdur. Ya hər şey ailəninkidir və faktiki olaraq bunlar istədiyi kimi artırır. Heç nəyin izahını vermədən ki, nə üçün baş verir, seçim vermədən və baxın, internet, mobil nədir bu? Bu sürətdir, bu keyfiyyətdir, bu dünyaya çıxışdır. Bunlar hamısını veriblər, bir əldə toplayıblar. İstədiyi vaxt bir düymədir də. Ümumiyyətlə istəyərəm, bağlayaram, qapadaram bunu və Azərbaycanda bir gündə qaranlığa qərq edərəm. Heç bir internetiniz olmayacaq. Yəni İlham Əliyevə sərf eləyir ha bu. Yəni bu hakimiyyətə sərf edir Sevinç xanım. Kimsə ola bilər ki, düşünsün ki, ona sərf eləmir. Amma İlham Əliyevə bu hakimiyyətə sərf edir ki, bilirlər Azərbaycan xalqı məsələn də dağdadır, yaxud da belə deyim, rayonda yaşayır, megabaytla girir, Wi-Fi yoxdur. Ona sərf edir ki, bilirlər Sevinç xanıma baxmasınlar. Bilirlər digər jurnalistlərə, digər blogerlərə baxıb o xalq ayılmasın. Sərf edir. Yəqin mənə belə gəlir ki, Leyla Əliyevanın dozasının vaxtıdır, yaxud da o qalxızıb dozasının vaxtını pul çatdıra bilmir, xalqdan çıxırlar həmən pulları. Mən belə düşünürəm. Başqa cür düşünə bilmirəm. Çünki belə bir şey yoxdur da. Bir şəbəkə, 3 dənə şəbəkə var da. Leylanındır, Arzu Əliyevanın Azərseldir, Leylanınki Bakseldir, Nardan Nərgiz Paşayevanındır. Bu 3 dənə ailənin əlində birləşən 3 dənə şey var, siyasi var Azərbaycanın. Harada olsun rəqabət? Kiminlə olsun rəqabət? Xalqı dünya kimi kontur satırlar. Kontur sistemi var haradasa. Aylıq bu nədir də? Aylıq ver, danışsın da bu xalq. Nədir? Danışmağına da qısqanırsan. Çox danışarlar. Mən açığı bilmirdim. Azərbaycanda hələ kontur satılır. Təbii, kontur sistemidir də.